Rusiya inqilabçısı SSR-nin qurucusu Vladimir Lenin ölümündən illər sonra torpağa tapşırıla bilər. Rusiya mətbuatının verdiyi məlumata görə, rusiyalı deputatlar belə bir təkliflə çıxış ediblər. Liberal demokratlar və Vahid Rusiya partiyasından olan deputatlar Dövlət Dumasının gündəliyinə bu məsələ ilə bağlı təklif salıblar. Onlar Lenin'in qalıqlarının mavzoleydən çıxarılaraq Qızıl Meydanda dəfn edilməsini istəyirlər. Qanun layihəsinə düzəlişlərdən birinin müəllifi İvan Suxarev bildirib ki, mavzoleyi köçürmək və onu Lenin müzeyi etmək olar, amma Rusiyanın ürəyində yox. Qeyd edək ki, rusların böyük əksəriyyəti Lenin'in nəşinin dəfn edilməsinin tərəfdarıdır. Belə ki, aparılan sorğuda iştirak edən Rusiya vətəndaşlarının 58%-i onun torpağa tapşırılmalı olduğunu düşünür. Onların 82%-i qalıqların Kreml divarları altında, yerdə qalanları isə Sankt-Peterburqda basdırılmasını istəyir. 31% isə Leninin mavzoleydə saxlanmasının tərəfdarıdır. Qeyd edək ki, Lenin 22 aprel 1870-ci ildə anadan olub, 21 yanvar 1924-cü ildə isə vəfat edib.